güzgüyə baxanda öz zahirimdə bir çox dəyişiklər eləmək istəyirdim. Ona görə də Medical Plaza-ya gəldim və Gültəkin xanımın yanına gəldim. Niyə ona təşəkkür edirəm? Çünki istədiyim effektləri, istədiyim simanı o mənə bəxş elədi. Həm botoks çox gözəl effekt verdi üz nahiyyəmdə, həm də iynəli prosedurlar, həm dərini gözəlləşdirən, cavanlaşdıran, onun təravətini saxlayan, xırda mini qırışları belə açan iynəli prosedurlar etdi və çox belə, inanın, məmnun qaldım. Hal-hazırda kosmetoloji proseslər o qədər sürətlə inkişaf edir ki, çox vaxt fikirləşirsən ki, heç bıçağın altına yatmağa ehtiyac yoxdur. Bax, elə Gültəkin xanım da üz gərmə effekti verən saplarla prosedur etdi mənə. Elə birinci prosedurdan sonra mən effekti hiss etdim ki, üzdə nə qədər cavanlaşma, nə qədər dartılma, nə qədər gözəlləşmə baş verdi. Ona görə də xanımları da tövsiyə edirəm ki, mütləq gəlsinlər Medical Plaza-ya da Gültəkin xanıma müraciət etsinlər. O saplar inanın ki, sizi sanki öz arzularınıza qovuşduracaq xanımlar. Mütləq gəlin və mütləq də Gültəkin xanıma müraciət edin. Saç tökülməsinin səbəbləri nələrdir? Gündəlik nə qədər saç tökülməsi normaldır? Saç tökülməsinin ən çox rast gəlinən növü hansıdır? Bir difuz saç tökülməsi bu daha çox xanımlarda təsadüf olunur. Pigment ləkələri genetik ola bilərmi? Bütün pigment ləkələri müalicə olunurmu? Ləkələr hansısa xəstəliyin xəbərçisi ola bilərmi? Həkim kosmetoloq Gültəkin Qəniyeva gözəlliyinizə kölgə salan pigment ləkələri və saç tökülməsindən danışacaq. Bu aparatla 2-3 seans icra olunduqdan sonra siz tamamilə lentigo və çillərdən tamamilə azad ola bilərsiniz. Aşağı sosial statuslu ailələrin nəzərinə HB Güvən Klinikasında peşəkar həkimlər tərəfindən təmənnasız əməliyyatlar icra olunur. Əgər siz də bu əməliyyatlardan yararlanmaq istəyirsinizsə, HB Güvən Klinikasının Facebook səhifəsinə daxil olun və orada olan sorğu blankını doldurun. Ətraflı məlumat üçün aşağıdakı nömrələrə müraciət edə bilərsiniz. Bizə güvənin, sağlamlığınız güvəndə olsun. Gültəkin Qəniyeva, kosmetoloq, təhsili 1995-2001-ci ildə Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsini bitirib. İş təcrübəsi 2001-2002-ci ildə 5 saylı şəhər klinikli xəstəxanası 2011-2014-cü ildə Avrasiya klinikası 2014-cü ildə Medistail Hospitalda həkim kosmetoloq 2015-ci ildə Medical Plaza klinikasında həkim kosmetoloq İştirak etdiyi kosmetoloji kurslar 2012-ci ildə İsrail Masterclass Soprano Ice Laser Epilyasiyası, Alma Lasers. 2013-cü ildə Advanced Training in Botox. 2014-cü ildə Müştərək Kosmetoloji Üsullar Kontrplastika və Botulinoterapiya. 2016-cı ildə Türkiyədə Find Rate Country International Workshop. 2017-ci ildə Rusiya Xalqlar Dostluğu Universitetində həkimlər üçün tibbi traxologiya kursu. 2017-ci ildə Siloet soft saplarının qoyulma texnikaları, 2018-ci ildə Aptos saplarının qoyulma texnikaları, 2018-ci il Sankt-Peterburqda Kadavr Beynəlxalq Plastik Cərrahiyyə və Kosmetologiya kursu. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Bugün çox maraqlı iki mövzu haqqında danışacağım. Çox geniş yayılmış və bütün dövrlərdə maraq dairəsi olan və eləcə də dövrümüzdə bir çox insanların, həm xanımların, həm də bəylərin əziyyət çəkdiyi saç tökülməsi haqqında danışacağım və daha çox xanımları narahat edən pigment ləkələri haqqında. Saç tökülməsi bu, elmi dildə buna alopeciya deyilir və alopeciya bu bizim subyektiv hissiyatımız ola bilər və obyektiv olaraq həqiqətən də biz saç tökülməsindən əziyyət çəkə bilərik. Saç tökülməsinin, belə deyək, baş dərisində 80 mindən 150 minə qədər saç follikulu olur və hər bir saç 4 ildən 6 ilə qədər uzana bilir. Yəni, normalda 6 ildən bir, 4 ildən 6 ilə qədər saçlar öz həyat belə deyək, dövrünü, ciklini başa çatdırmış olurlar və anagen fazadan katagen fazaya, sonra isə telagen fazaya keçirlər. Və nəticədə, dediyim kimi, saç inkişaf edir və sonradan təbii ki, saç tökülür. Amma orada rüşeym qaldığı üçün, follikul mayası qaldığı üçün oradan yeni saçlar yaranır. Bəzən biz özümüz də hiss edirik ki, saçlarımız tökülür. Bizə elə gəlir ki, saçımız tökülür. Amma buna nisbətən obyektiv qiymət vermək üçün, hətta ev şəraitində belə bir test eləyə bilərsiniz.
Təpə, gicgah və alın nahiyəsində olan saçları yüngül dartınca hərəkət vasitəsilə darta bilərsiniz. Əgər bu zaman əlinizdə 2-3 ədəd saç qalarsa, bu o deməkdir ki, ciddi saç sökülməsi yoxdur. Yəni, bu normaldır. Əgər 3 saçdan, 5 saçdan daha artıq saç əlinizdə qalarsa, bu o deməkdir ki, həqiqətən də sizdə saç sökülməsi problemi var. Ümumiyyətlə, saç sökülməsinin bir çox növləri var. Daha geniş yayılmış növləri diffuz saç sökülməsi də hansı ki, daha çox xanımlarda təsadüf olunur. İkinci növ saç sökülməsi bu androgen saç sökülməsidir. Bu təqribən 80% kişilərdə rast gəlinir, 20% xanımlarda rast gəlinə bilər və nəhayət üçüncü geniş yayılmış növ ocaqlı saç sökülməsidir. Təbii ki, saç sökülməsinin başqa digər növləri də var, amma onlar nisbətən praktikada az rast gəlinir. Dediyim kimi, diffuz saç sökülməsi bu daha çox xanımlarda təsadüf olunur və diffuz saç sökülməsinin ümumiyyətlə nəzər salsaq ki, səbəbləri nədir? Çox geniş səbəbləri ola bilər. Əgər pasientdə qan azlığı varsa, bu saç sökülməsindən gətirib çıxara bilər. Əgər pasientdə qalxana bənzər vəzin funksiyasının hiper və yaxud da hipo funksiyası olarsa, bu zaman yenidə saç sökülməsi müşahidə oluna bilər. Eləcə də doğuşdan sonra laktasiya dövründə, hamiliyyətdən sonrakı dövrdə yenidə saç sökülməsindən təsadüf oluna bilər. Burada bir tərəfdən həm ananın süd verməsi ilə əlaqədar olaraq uşağa, yəni qanda müəyyən mikroelementlərin çatışmazlığı ilə bağlı ola bilər. Digər tərəfdən də artıq elmdə isbat olunub ki, doğuşdan sonrakı dövrlərdə xanımlarda qalxana bənzər funksiya, vəzin funksiyası ilk növbədə hiper funksiyaya keçir, sonradan isə əksinə hipo funksiyaya keçir. Və hamiləlik dönəmindən sonrakı vaxtda əgər pasientdə saç sökülməsi varsa, mən pasientlərə uşağın 1 yaş yarımı olana qədər gözləməyi tövsiyə edirəm. Çünki 90% hallarda bu öz-özünə bərpa olunur. Amma 10% hallarda artıq həkimin müdaxiləsinə, yardımına ehtiyac olur. Növbəti səbəblərdən biri də klimaks dövründə qadınlarda estrogenin çatışmamazlığı, yəni yumurtaların funksiyasının sönməsi nəticəsində estrogenlərin çatışmamazlığı və nisbi olaraq testosteronun miqdarının artması ola bilər. Və cavan xanımlarda yumurtalıların polikistozu zamanı hormonal dəyişikliklər baş verir və bu da bir səbəb olaraq saçların diffuz sökülməsindən gətirib çıxara bilər. Eyni zamanda qeyri-düzgün istifadə olunan pəhrizlər, yəni bir tərəfli qidalanma. Bu da yenə də bədəndə müəyyən mikroelementlərin çatışmazlığı ilə bağlı olaraq yəni diffuz saç sökülməsindən gətirib çıxara bilər. Və bununla yanaşı, bəzən xanımlarımız və bəylərimiz çox zaman saçlarını yuyurlar və soyuq havada bayra çıxırlar, tam qurumamış baş dərisi, yəni nəm olanda. Və bu da yenə də saçların tökülməsindən gətirib çıxaran risk faktorlarından biridir. Mütləq şəkildə soyuq havada biz bayra çıxırıqsa, mütləq saçlar baş dibi, yəni başın dərisi quru vəziyyətdə olmalıdır. Saç tökülməsinin müalicə taktikası seçilərkən mütləq şəkildə bu məsələlərlə sırf həkimlər məşğul olmalıdır. Nəyə görə? Çünki saçın tökülməsi bu izələ olunmuş bir problem deyil. Mütləq şəkildə bu məsələnin kökündə hər hansı bir problem durur. Və ona görə də pasientdən anamnezin toplanması müalicəmizin düzgün istiqamətdə aparılmasını gətirib çıxaracaq və nəticədə müalicəmiz daha effektiv olacaq. Və təbii ki, bugün anamnez toplanmadan və eləcə də məsələnin kökü araşdırılmadan mezoterapiya, plazmalifting və s. bu kimi prosedurlar icra olunur. Təbii ki, bu zaman müvəqqəti bir effekt alınır və məsələ kökündən həll olunmadığı üçün pasientlər bir müddətdən sonra yenə də prosesin təkrarlanmasından şikayət edirlər. Bununla yanaşı dedim ki, androgen tip saç sökülməsi var. Androgen tip saç sökülməsi daha çox kişilərdə rast gəlinir və 35 normalda normativ hal budur ki, 35 yaşından sonra kişilər bundan əziyyət çəkə bilər. Amma bugün artıq bu xəstəlikdə cavanlaşıb və artıq 25 yaşında olan cavan bir insanın saçlarının ciddi şəkildə tökülməsini görürük biz. Və təbii ki, dediyim kimi, bu problem həm də qadınlarda da təsadüf oluna bilər. Bu da hormonal disbalansla bağlı yaranır. Belə ki, baş dərisində müəyyən olunub ki, gicgah, təpə və ənsə zonasında olan saçlar, bunlar testosterona çox həssasdır. Daha doğrusu burada testosteron yox, toxumalarda olan 5 alfa reduktaza fermentinin təsiri altında testosteron dihidrotestosterona çevrilir və dihidrotestosteron özü də saç follikullarına toksiki təsir göstərir və nəticədə saçlar tökülür. Və əgər fikir verirsəz, görəcəksiniz ki, kişilərdə ənsəz olansının saçı saxlanmış olur və hansından ki, gələcəkdə saç əkimi üçün bundan donor zona kimi istifadə olunur. Amma təpə, gicgah və ənsə zonasında olan daha doğrusu təpə, gicgah və alın zonasında olan saçlar isə tökülmüş olur. Qadınlarda da bu ola bilər. Və onu qeyd edeyim ki, androgen tip saç sökülməsi varsa,
bu xəstəlik difuz saç sökülməsi əgər 3 mərhələdən keçirsə, androgen tip saç sökülməsinin bir çox mərhələləri var və biz müalicə olaraq yalnız 4-cü mərhələyə qədər pasientlər müraciət eləyərsə, biz belə deyək ki, müalicə eləyib pasientin vəziyyətini yaxşılaşdıra bilirik. Amma əgər 4-cü mərhələni aşıbsa, xəstəlik artıq bu zaman müalicəmizdən ciddi bir fayda görməliyik. Ona görə də vaxtında erkən mərhələdə müraciət eləmək lazımdır. Və üçüncü ən geniş yayılmış saç sökülməsi bu ocaqlı dazlıqdır. Ocaq şey pul şəklində olur. Ocaqlı saç sökülməsi varsa pasientdə, bu həm uşaqlarda rast gəlinə bilər, həm qadınlarda, həm kişilərdə və bunu çox zaman pasient özü görmür. Bunu ya bərbərə gedərkən orada aşkarlayırlar, yəni kənar bir şəxs görür, çünki digər saçlar həmin zonanı örtdüyü üçün təbii ki, pasient bunu görməyə bilər. Və ocaqlı saç sökülməsinin belə deyək, məğzində, səbəblər sırasında bir çox nəzəriyyələr var, amma bu nəzəriyyələr içərisində immunoloji nəzəriyyə daha aktiv önəm daşıyır. Və ocaqlı dazlıqdan pasient əziyyət çəkirsə, təbii ki, ilkin etapda pasientlərə tövsiyəm nədir? 2 ay qədər pasientlər gözləyə bilərlər. Çünki adətən bu zonalar öz-özünə bərpa olunur. Amma əgər saç sökülməsindən 2 aydan çox vaxt keçibsə və saçlar bərpa olunmursa, bu zaman həkimin müdaxiləsinə ehtiyac var. Çünki artıq saç follikulları həmin nahiyədə atrofi olduqdan sonra təbii ki, oradan artıq yeni saçlar çıxmayacaq və gələcəkdə artıq bu kosmetik bir defekt olaraq baş dərisində görsənə bilər. Və eləcə də həmin zona bir qədər də genişlənə bilər. Daha çox saç sökülməsinə bağlı pasientlərin verdiyi suallar nədən ibarət olur? Deyirlər ki, doktor, mən indiyə qədər məsələn müxtəlif şampunlardan istifadə eləmişəm, müxtəlif belə deyə, maskalardan istifadə eləmişəm, amma bəzi pasientlər deyir ki, faydasını gördüm, bəziləri deyir, faydasını görmədim. Əgər faydasını görübsə pasient, yenə dediyim kimi, bu saçlar ümumiyyətlə tökülməsi, müəyyən miqdarda aktivləşməsi yazda, payızda bu normal haldır. Və əgər həmin ərəfədə bu vasitələr istifadə olunursa, təbii ki, yəni istifadə eləməsəz belə saçlarınızın tökülməsi özünüzdə dayanacaq. Çünki bugün artıq, yəni mən bunu nəyə görə deyirəm? Çünki bu vasitələr hamısı ekonomik cəhətdən çox bahalı şampunlar və s. bunlar var, amma bunların heç birisi dəridən keçmədiyi üçün təbii ki, bunlar ciddi bir effekt göstərə bilməzlər. Əgər baş dərisində qabıqlanma varsa, tutaq ki, saçlar qurudursa, bu vasitələr kömək eləyə bilər. Amma əgər tökülmə prosesi varsa, təbii ki, bu vasitələr effektiv vasitələr deyil. Çünki problem baş dərisində, yəni nisbətən dərin qatlarda gedir. Amma sizin istifadə elədiyiniz bu şampunlar, digər vasitələr, bunlar dərinin səthinə təsir göstərən vasitələrdir. Və saç tökülməsi əleyhinə olan vasitələr içərisində bütün dünyada qəbul olunmuş bir molekula var, minoxidil molekulası. Təbii ki, həmin preparat effektivliyi göstərə bilər. Burada da yenə də bu preparat sadə bir preparat deyil. Mütləq şəkildə həkim bu preparatın xəstəyə tövsiyə edərkən onun hansı skemlə istifadə olunması tövsiyə olunmalıdır, kəsərkən hansı qaydada kəsməlidir bu tövsiyə olunmalıdır və bu preparat uzun müddət istifadə olunmalıdır. Əgər bu qaydalardan kənara çıxılarsa, minoxidil preparatının belə bir təsir mexanizmi də var ki, bərpa olmuş saçlar yenidən tökülə bilər. Ona görə də çox ehtiyatlı bu preparatı istifadə eləmək lazımdır. Və dediyim kimi, bugün bir çox salonlarda və s. yerlərdə plazma lifting və mezoterapiya prosedurları istifadə olunur və tətbiq olunur pasientlərə. Halbuki bu müalicənin 50%-dir. Bayaq dediyim ki, müalicənin 50%-i yerdə belə deyək, o əsas kökündə olan problemi aradan qaldırmaqdan ibarətdir. Və verilişimizin sonunda bizim süjetimiz olacaq və plazma lifting və mezoterapiya proseduru hansı formada icra olunmalıdır, yəni bunu icra olunur daha doğrusu, bunu sizə əyni şəkildə mən göstərəcəm pasientin üzərində. Ona görə də ekranlarımızdan ayrılmayın ki, bu proseduru da görə biləsiniz. Keçək prosedur otağına və orada pasientin üzərində plazma lifting və mezoterapiya proseduru hansı formada icra olunmalıdır, onu sizə yəni şəkildə göstərmək istəyirəm. Amma qeyd etdiyim kimi, bu müalicənin yalnız və yalnız 50%-idir. 50%-i isə bizim məsələnin belə deyək, kökündən həll etmək üçün əsas analitik məlumat toplayaraq və eləcə də bir sıra laborator analizlərdən istifadə edərək düzgün diaqnozun qoyulmasıdır. Hal-hazırda Medical Plaza Klinikasının qanalma otağındayıq. Pasientimizin 21 yaşı var və xəstə difuz saç sökülməsindən əziyyət çəkir. Ağız boşluğu vasitəsilə qəbul olunan dərmanlar təyin etmişəm pasientə, amma bununla yanaşı həm də plazma lifting və mezoterapiya prosedurları da icra olunacaq. Amma ilk öncə xəstədən qan götürəcəyik.
gördüyünüz kimi pozmolifting proseduru xüsusi tüplər vasitəsilə icra olunur. Aparatda qan hazırlandıqdan sonra şpisə çəkildi və qanın eritrositlər kütləsi vurulmur, təbii ki, istifadə olunmur və şpisə çəkdiyimiz hissə isə trombositlərlə zəngi qanın plazma hissəsidir. Trombositlər özləri aktivatordurlar, yəni stimulasiya edirlər. Beləcə də plazma mikroelementlərlə zəngindir və məhz həmin o mikroelementlər saç follikullarını stimulasiya edir. Hal-hazırda xəstəmizlə prosedur otağındayıq və pasientimizə plazmolifting proseduru icra edəcəyik. Gördüyünüz kimi, iynənin ucluğu çox kiçik ölçülüdür və xüsusi bir diskomfort törətmir pasient üçün. Müalicənin sxemini isə biz saç sökülməsinin dərəcəsindən və növündən asılı olaraq pasientə müvafiq olaraq seçməliyik. Onu da qeyd edeyim ki, prosedura gəlirkən mütləq şəkildə saçlar təmiz olmalıdır. Çünki prosedurdan 1-2 gün müddətində saçları yumaq olmaz. Daha doğrusu 2 gün müddətində. Tamaşaçıları, daha doğrusu pasientləri maraqlandıran suallardan biri də bu olur ki, hansı ardıcıllıqla gəlməliyəm? Ümumiyyətlə, saç üçün icra olunan plazmolifting və mezoterapiya prosedurlarının ardıcıllığı çox önəmlidir. Onu həmişə xəstələrə baş salmağa çalışıram. Yəni, adda budda gəlmək olmaz. Əgər ardıcıl sxemlə gələcəksə pasient, müalicəyə başlamağa mənası var. Əks halda, müalicə yarımçıq alınır. Və təbii ki, bundan da istədiyimiz nəticəni əldə eləmirik. Və çox zaman plazmolifting proseduru icra olunarkən mən bunu mezoterapiya ilə kombinə edirəm. Təbii ki, yenə də saç sökülməsinin dərəcəsindən asılı olaraq, çünki çox vaxt kombinə olmuş müalicə terapiyası daha effektiv nəticələr verir. Pasientlərin çox vaxt verdiyi sual olur ki, biz daha çox təpə, gicgah və alın nahiyələrini stimulasiya edirik inyeksiya vasitəsilə. Sual belə olur ki, doktor, niyə ənsə zonasına icra olunmur? Bayaq qeyd etmişdim, çünki ənsə zonasının saçları çox dayanıqlı saçlardır və demək olar ki, həmin zonanın tökülməsinə çox nadir hallarda rast gəlinir. O halda ümumi baş dərisi stimulasiya olunur, amma qalan hallarda, yəni papaq şəklində başın yuxarı hissəsi stimulasiya olunur. Yəni, məğz nədir plazmolifting terapiyasında, eləcə də mezoterapiyada? Həm plazmoliftingdə xüsusi maddə alınır, yəni plazma alınır, trombositlərlə zəngin maddə. Trombositlər özləri stimulator funksiyasını icra edirlər və eləcə də plazmanın içərisində xüsusi aktiv fəaliyyət göstərən yəni mikroelementlər olur ki, bunlar saç follikullarını stimulasiya edirlər. Və mezoterapiyada isə biz birbaşa olaraq dərman preparatlarını baş dərisinə yeridirik. Bayaq qeyd etdiyim kimi, məsələn, şampunlardan və maskalardan təbii ki, bu effekt alınmayacaq. Çünki onlar dəri səthindən aşağı hissələrə keçə bilmirlər və saç follikullarını stimulasiya eləmirlər. Prosedurumuz sona çatdı və pasientə tövsiyəm budur ki, 2 gün müddətində saçlar yuyulmasın. Çünki istər-istəməz orada mikrotravmalar yaranıb iynənin təsirindən və 2 gündən sonra saçlarını yuya bilər və bu prosedur bitdikdən sonra hər birimiz adi həyat tərzimizə qayıda bilərik. Qeyd etdiyim kimi, növbəti mövzumuz daha çox xanımların narahat edən pigment ləkələridir. Ümumiyyətlə, pigment ləkələri bu ciddi bir mövzudur zamanımızda. Çünki günəş şüalarının təsiri nəticəsində dərinin insolyasiyası və s. yay mövsümündə, çimərlikdə bizim günəş altında, günəş şüaları altında çox vaxtımız keçirməyimiz. Eləcə də son illər salyari çox dəbdədir və bir çox xanımlar təbii ki, bu prosedura müraciət edirlər dərilərini nisbətən tünd rəngə boyamaq üçün. Və bütün bunlar hamısı dəridə pigment ləkələrinin artıb çoxalmasını gətirib çıxarır. Amma bununla yanaşı, təbii ki, bir çox hallarda bu genetik olaraq yarandır bu pigment ləkələri və pigment ləkələrinin çox geniş yayılmış növləri və daha çox xanımları narahat edən növləri xloazma, loru dildə belə el arasında desək buna çil deyilir.
İkinci pigment ləkəsi bu lintiqo ləkələridir. Bu nisbətən yaşlı dövrdə yaranır və çillərin birləşməsi nəticəsində də lintiqo ləkələri yarana bilər. Bunlar nisbətən iri ölçülü pigment ləkələridir və bunlar üz, boyun və əl dərisi üzərində olur. Yəni açıq nahiyələrdə daha çox rast gəlinir və üçüncü melazma ləkələridir. Təbii ki, bu melazma ləkələri konturları qeyri-hamar olan bir ləkələrdir və təbii ki, bu ləkələrdən məsələn çillər bir çox hallarda çox faysallarda bu genetik olaraq yaranır və lintiqo ləkələri daha çox dediyim kimi insolyasiya, günəş yuvalarının təsirindən yaranır. Melazma ləkələri isə bir çox hallarda bunun kökündə endogen bir problem durur. Yəni, hansısa bir xəstəliyin səbəbi olaraq da melazma ləkələri meydana gələ bilər. Hamiləlik dövründə bu ləkələr yaranır və çox faiz, 90% hallarda hamiləlikdən sonraki dönəmdə hormonal balans bərpa olunduqdan sonra bu ləkələr öz-özünə keçib gedir. Amma bəzi faiz hallarda isə keçib getmir, bu zaman artıq bir sıra belə deyək, kosmetik vasitələrdən, prosedurlardan istifadə olunmalıdır və bu ləkələrin içərisində ən dirəncilisi məhz melazma ləkələridir. Bugün isə daha çox çillərin və lintiqo ləkələrinin aradan qaldırılması haqqında danışacağım və aradan qaldırılması mövzusuna keçməzdən öncə pasientlər çox vaxt hansı sualı verirlər ki, doktor, mən neyim ki, mənim üzümdə ləkələr yaranmasın? Təbii ki, artıq ləkələr yaranıbsa, birincisi günəş yuvalarından özümüzü qorumalıyıq, insolyasiyadan dərini qorumalıyıq. Amma artıq ləkələr yaranıbsa, təbii ki, bununla qarşı biz müəyyən bir müalicə taktikaları seçməliyik. Mənim xanımlara tövsiyəm nədir? Hətta bəylərə belə tövsiyəm nədir? Daim arsenalda, yəni istifadə etdiyiniz vasitələr sırasında günəşdən qoruyucu kremlərin, SPF kremlərinin istifadəsi. Mütləq şəkildə bütün insanlar SPF kremlərdən istifadə eləməlidir. Əgər Fitzpatrick şkalasına görə pasientin fototipi, dəri fototipi, üçüncü fototipdirsə, yəni nisbətən tünd dərili insandırsa, bu insanlar yayda 30 SPF, qışda isə 50 SPF krem istifadə eləməlidirlər. Yox, əgər birinci, ikinci fototipə daxilisizsə, yəni nisbətən dəri açıq rəydədirsə, bu zaman qışda 30 SPF, yayda isə 15 SPF istifadə eləyə bilərsiniz. Və buradan yenə səslənirəm bütün tamaşaçılara ki, bahalı SPF kremlərə müraciət etməyə ehtiyac yoxdur və 90 SPF kremləri almağa da ehtiyac yoxdur. Niyə? Çünki bugünkü gündə hələ ki 90 SPF krem kəşf olunmuyor. Bu sadəcə bir sıra firmaların belə deyək, PR kampaniyasıdır. Ona görə 50 SPF bu maksimal kəşf olmuş SPF kremdir. 50 SPF kifayət edir. Amma bununla yanaşı nəyi qeyd eləmək istəyirəm? SPF kremlərinin üzərində UVA və UVB göstəriciləri olsa bu daha məqsədə uyğundur. Bu o deməkdir ki bütün növ şüaları bu preparatlar dəriyə təsirini qoruyur. Bununla yanaşı, tamaşaçıların və pasientlərin nəzərinə, bir də sizin nəzərinizi onu çatdırmaq istəyirəm ki, kremləri istifadə edərkən bu 15, 30, 50 rəqəmləri bu kremlərin gücünü göstərmir. Bu onu göstərir ki, tutaq ki, məsələn, 50 SPF kremdirsə, bu onu göstərir ki, bu vasitə, bu SPF krem 5-6 saat müddətində dərinizi qoruyur. Əgər 30 SPF-dirsə, bu o deməkdir ki, 2-3 saat ərzində qoruyur. Əgər 15 SPF-dirsə, bu o deməkdir ki, 1-2 saat ərzində qoruyur. Yəni, SPF kremin rəqəm göstəricisi onun gücünü yox, onun qoruma müddətini göstərir. Və təbii ki, bugün pigment ləkələrinə qarşı bir çox müalicə üsulları mövcuddur. Mezoterapiya, biorevitalizasiya, pilinqlərin istifadəsi, pilinqlər çox aktualdır. Amma mən onu qeyd eləmək istəyirəm ki, pilinqlər icra etdirmiş pasientlər məni təsdiqləyər ki, pilinq icra olunduqdan 2 ay sonra həmin pigment ləkələri geri qayıdır. Və ona görə də bugün Medical Plaza klinikasında biz belə bir cihazla fəaliyyət göstəririk. Belə ki, bu cihaz RF və IPL spektri dəriyə göndərir. Xüsusi başlığı var. İndi bir qədər sonra pasientin üzərində təbii ki, bunu da sizə əyani şəkildə göstərəcəm. Və bu zaman RF şüaları melanositləri birbaşa olaraq məhv eləyir. Yəni, çünki hiperpigmentasiya zamanı melanositlərin fəaliyyəti artmış olur və həmin nahiyədə ləkələr yaranır. IPL şüaları, spektri, dərini, belə deyək, toxumaları qızdırır və RF şüaları isə məhz melanositləri məhv eləyir. Və ona görə də artıq bu aparatla 2-3 seans icra olunduqdan sonra siz tamamilə lintiqo və çillərdən tamamilə azad ola bilərsiniz. Halbuki pilinqlərdə və digər vasitələrdə bu cür belə deyək, sığorta, yəni garantiya yoxdur. Amma bizdəki klinikadakı Sinron şirkətinin cihazı vasitəsilə siz tamamilə bu ləkələrdən, yenə deyim ki, çillərdən və lintiqo ləkələrindən tamamilə azad ola bilərsiniz. Çox sadə bir prosedurdur. Bir qədər sonra artıq sizə bunu nümayiş etdirəcəyik.
Qeyd etdiyim kimi, bugün xanımlar həm də pigment ləkələrindən əziyyət çəkirlər və təbii ki, bir çox prosedurlara müraciət edirlər. Məsələn, pininglər icra olunur, digər inyeksiyon prosedurlar icra olunur, amma bu prosedurların heç biri radikal bir müalicə üsulu deyil. Amma bugün siz çillərdən və lentiqo ləkələrindən bir dəfəlik azad ola bilərsiniz 2-3 seans ərzində. Medical Plaza klinikasında belə bir cihaz var, Sineron cihazı və bu cihazın iki başlığı var. Və gördüyünüz kimi bu başlıq ləkələrin korreksiyası üçün istifadə olunan başlıqdır. Belə ki, buradan RF və IPL spektri verilir dəriyə və bu spektri verildikdən sonra bayaq qeyd etdiyim kimi, danışanda qeyd etmişdim bunu ki, RF melanositlərin, belə deyək, topalaşmış melanositlərin dağılmasına gətirib çıxarır və IPL spektri isə toxumaları isindirir. Və RF şüaları isə, spektri isə birbaşa olaraq melanositləri dağıdır və buna görə də artıq pigment ləkələri radikal şəkildə müalicə olunur. 2-3 seansdan sonra artıq pasientlər özləri də görürlər ki, pigment ləkələri geri qayıtmadı və bununla yanaşı həm də bu cihaz cavanlaşdırma xüsusiyyətinə malikdir. Çünki pasientlər özləri də qeyd edir ki, dərinin tonusunun artmasını hiss etdim, sanki lifting effekti verildi və cavanlaşdırıcı effekt verdi. Yəni ləkələrlə paralel həm də cavanlaşdırıcı xüsusiyyətinə malikdir bu aparat. İndi isə prosedurumuza keçək. Hal-hazırda prosedurumuz sona çatdı. Prosedurdan dərhal sonra pasientin üzü təmizlənir və təmizləndikdən sonra bipantin tərkibli yəni vasitələr istifadə olunur. Pasientə nə tapşırırıq? 2 gün müddətində üzə su vurulmamalıdır və ola bilsin ki, müəyyən hissələrdə qabıqlanmalar olsun və həmin qabıqları qəti şəkildə qopartmaq olmaz. Qabıqlar özləri quruyub tökülməlidir. Çünki əks halda həmin hissələrdə ləkə qala bilər. Dediyim kimi, bu nəinki ləkələrin götürülməsi üçün olan bir prosedurdur, həm də bu prosedur cavanlaşdırıcı, dərini cavanlaşdırma xüsusiyyətinə malikdir. Və 2-3 seans bu prosedurdan keçdikdən sonra tamamilə çillərdən və lentiqo ləkələrindən azad ola bilərsiniz. Türkiyə və Avropanın ən aparıcı şirkətlərinin müasir və keyfiyyətli tibbi ortopedik malları artıb BIMED mağazasında. BIMED mağazasındakı geniş çeşidli mallar, bütün növ korsetlər, bandajlar, tibbi geyimlər və ayaqqabılar, varikoz əleyhinə corablar, yastı pəncəliyin reabilitasiyasında istifadə olunan ortopedik ayaqqabılar və içliklər, eləcə də digər tibbi vasitələr həyatınızın müxtəlif dövrlərində gərəyiniz ola bilər. Vəsaitlər Türkiyə və Avropa istehsalı olması ilə yanaşı həm də münasib qiymətədir. BIMED zamanla sınanmış mükəmməl keyfiyyət. Aşağı sosial statuslu ailələrin nəzərinə HB Güvən Klinikasında peşəkar həkimlər tərəfindən təmənnasız əməliyyatlar icra olunur. Əgər siz də bu əməliyyatlardan yararlanmaq istəyirsinizsə, HB Güvən Klinikasının Facebook səhifəsinə daxil olun və orada olan sorğu blankını doldurun. Ətraflı məlumat üçün aşağıdakı nömrələrə müraciət edə bilərsiniz. Bizə güvənin, sağlamlığınız güvəndə olsun.